27 sentyabr anım günü ilə əlaqədar Qaradağ rayon icra hakimiyyətinin başçısı Süleyman Mikayılov, rayon hüquq mühafizə orqanlarının rəhbərləri, şura üzvləri, şəhid ailələri və qazilər, rayon icra hakimiyyətinin və YAP Qaradağ rayon təşkilatının rəsmiləri, ictimaiyyət nümayəndələri Qaradağ rayonu Lökbatan qəsəbəsindəki şəhidlər xiyabanını ziyarət edərək şəhidlərin məzarları önünə əklil və çələnglər qoyublar. Şəhid ailələrinin üzvləri qazanılan qələbədə övladlarının da payı olduğu üçün fəxr etdiklərini bildiriblər. Vətən yolunda canından keçən şəhidlərimiz hər zaman qəlbimizdə yaşayacaq və onların qanları ilə azad etdikləri torpaqlarımızı göz bəbəyi kimi qoruyacağıq. Şəhidlərimizlə qürur duyur, onlara Allahdan rəhmət, ailələrinə səbir diləyirik.